dilinə, öz südünə, sümüyünə, əslinə, zatına, arxa dönəninə qayıtmaq üçün, özünü yaxşı tanımaq üçün yollar axtarır. Azərbaycan xalqının özünü tapmaq, kökünə qayıtmaq üçün ən müqəddəs körpüsü sazın yaratdığı körpüdür. Bugünkü məclis sadəcə bir salonla bağlı məclis deyil. Dərbənddən Borçalıya, Borçalıdan Təbrizə, Təbrizdən Qarsa, Qarsdan Ərzuluma, Altaydan Anadoluya, Gündoğandan Günbatana, harda Azərbaycan xalqı varsa, harda onun bircə nümayəndəsi varsa, bu gecə onlardan ötürüdür, ondan ötürüdür. Bugün biz bala ədalət dediyimiz, ədalət dəli-dağlı dediyimiz, Kəlbəcərli ədalət dediyimiz bir haqq dəlisinin, haqq aşığının, sənət vurğununun, vətən məcnununun işığına yığılmışdıq. Balaca ədalət, bala ədalət dediyimiz ədalət dəli-dağlı, Kəlbəcərin aşıq qurban ünvanlı, Dədə Şəmşir ünvanlı Kəlbəcərin, qartal düşüncəli, şair xəyallı, tərlan yuva salan, dağlar oğluyam, anam isti suda atam, dəli dağ, uçurumlu, sərt, qayalar oğluyam deyən Dədə Şəmşirin adına və tarixinə ünvanlanmış Kəlbəcərin otundan, suyundan, havasından, çayından, çeşməsindən, bulağından, yerindən, göyündən mayalanmış ədalət dəli-dağlının gümüşü tellərinin ovsununa, sehirinə, möccəsinə yığılmışdır. Ağdabandan Dədə Şəmşirin qəbri, Tərtərdən Güllü nənənin qəbri, Yevlaqdan Dəmirçi Abbasın qəbri, Xanlardan Qəmkeşin qəbri, Gəncədən Şücaətin qəbri, bugün həsrətlə, sızıltı ilə, sümükləri göynüyə-göynüyə, ruhları sızıldıya-sızıldıya Kəlbəcərə boylanırlar. Ona görə bugünkü məclisin məramı, məqsədi, amalı, nəticəsi onunla bağlıdır ki, əlimizdən çıxan Kəlbəcəri necə qaytara bilərik?